Bismillahirrahmanirrahim. Bugünkü mövzumuz Fatiha surəsinin 4-cü ayəsinin bizə çatdırdığı mesajları. Malik yawmiddin. Cəza gününün sahibinə və hökmdarına. Həqiqətdə elə bu dünyada da bizim malikimiz Allahdır. Sadəcə olaraq insan axirətdə bunu bütün vücudu ilə dərk edəcək. Dərk edəcək ki, onun müqabilində nə ağıl tədbir tökə bilir, nə dil üzr gətirə bilir, nə mal əlindən tuta bilir, nə övlad, nə ata-ana yar ola bilir, nə dost, nə də ki qohum kömək edə bilir.